Salam, salam, mənim müəllimlərim. Bu gün sizlərlə axirki bu davamlıcı zamanını tamamlayaraq keçəcəyik. Gəlin başlayaq. Bu tablomuz yəqin ki, sizin yaddanızdadır. İndi isə mən sizə göstərəcəyəm ki, davamlıcı zaman bu tablo əsasında necə düzəldilir. Hər şey eyni qalacaq. Sintaks olaraq felimizin yanına bir i ng, yəni nd şəkilçisi əlavə olunacaq. Mən sizə demişdim ki, fel olan yerdə am is are işlənmir, düzdürmü? Yəni I love you deyəndə I am love you demək mümkün deyil. Harda ki fel yoxdur. Əgər siz demək istəyirsiniz ki, I am beautiful, mən gözələm, gözələm, gözələm. heç bir hərəkət elənmirsiz və yaxud da it is a dog. Bu itdir kən yəni, itdəyəndə hə, heç bir hərəkət yoxdur axı orada. Harda hərəkət yoxdur, orada am is are olur. Mənis demişdim, düzdür? Bu qaydamız belə olaraq da qalır. Sadəcə olaraq bu am is are hərəkətlə işləndiyi bir yer var. O da davamlıq zamanlar. Çünki bu inglis dil <laughs> başlarını döndüyü çox gəribə bir düşüncəyə sahibdirlər. Bunlar nəymiyə bilər? fikirləşinlər ki, əgər mən hal-hazırda rəqs edirəmsə, gəlin yəni başlayaq indiki zamandan. İndiki zamanımız I am-dan düzəlirdi, düzdür? İndi biz dance rəqs etmək sözünü indiki zamanın davam edici formasında göstərmək istəyirik. Dance sözünə -ing artırdıq oldu dancing. Əgər onlar indi bu dəqiqə tans edirlərsə, məsəl demişdim axı. I am isar mövcudluq deməkdir. Ona demək istəyirlər ki, mən hazırda rəqs edərək mövcudam. Bu düşüncə ilə bu cümlələri qururlar. Rusca bilənlər üçün mən qısa bir məlumat verim. Ona demək istələr ki, I am beautiful deyəndə ya krasivaya demək istəminlər. Demək istələr ki, ya yest krasivaya. Eləcə də burada mən rəqs edirəm nə demək istələr ki, ya yest tansuyushiy. Anladınızmı bu məğzini? Azərbaycanlı həmçinin mən gözəl olaraq mövcudam. Hindi demək istəyirlər ki, mən hal-hazırda bu saniyə, bu saniyəni kinməm şəklimi çəksə, mən rəqs edərək mövcudam. Oyuna görə burada əməz alışdırılır. İndi isə yəni bizim şəxsənə görə dəyişməsini izləyək. <laughs> mən rəqs edirəm, yəni indi bu dəqiqə. I am not dancing. Yəni mən indi bu dəqiqə hal-hazırda rəqs etmirəm. Əməlin sonra sure not gəldi, yenə dancing ing ilə qaldı. Amma mən sadəcə rəqs edirəmsin. Yəni hə, mən xoşlayıram da rəqs etməyi. Mən hər gün rəqs edirəm. Yəni indi bu dəqiq mənə baxsın, şəklimi çəksin, o mənə demirəm ki, mən indi bu dəqiq rəqs eləyirəm. Yəni məsəl üçün kimlənsə söhbət əsnasında mən deyirəm ki, ay Fəridə, mən də hər gün rəqs eləyirəm, çox sevirəm rəqs eləməyi. Onda olacaq ki, I dance every day. Fikir verin, ay bura düşüb. I dance every day. Burada artıq heç bir nə am, nə ing dance-dan sonra işləmir. Çünki bu indi bu dəqiq olan hərəkət deyil. Əm daha sonra gəlin baxaq. You will day. Onların da eyni cürə qalır. You are dancing, we are dancing. Hə, şey eyni cürədir. Yəni başqa dəyişən heç bir şey yoxdur. Dəyişən bir şey odur ki, burada amizarından sonra fel fail gəlir. Felə də bir ing şəkilçisi əlavə olunur. Mən sizin üçün belə aşağı eləyim. Baxın burada ə, sualda da yazmışam. Okay she dancing gələcək zamanda yazmışam. E, gələcək zamanda onlar necə düşünürlər? Mən mən yazmışam burada. Mən rəqs edəcəyəm sabah. Sabah, yəni sən mənim e, şəklimi çəksən iminə o anda mən rəqs edən yerdə mövcud olacağam. O mənada demək istəyirlər. E, və əslində mən burada I will be dancing tomorrow yazmışam. Amma daha yaxşı olardı ki, dəqiq zaman bəndirərdim. İstə bağlı zamanda dəqiq o an baş verən hərəkətdən danışırıq axı. Məsələn, I will be dancing tomorrow ə, ki, at 6 o'clock. Saat 6-da rəqs edəcəyəm. Yəni sən sabah gəlməyin evinə saat 6-da məni gör, mən həmin an rəqs etmiş olacağam. I will be dancing tomorrow at 6 o'clock və ya u I will not be dancing tomorrow at 6 o'clock. Səbəbimə görə, artıq mən rəqs etmiş olmayacağam. Məsələn, oturmuş halda Oy. o. Məsələn, oturmuş halda olacağam. Rəqs edən halda nə? mən görməyəcəksən. I will not be dancing tomorrow at 6 o'clock. Əm, burada da hər şey eyni cürə gedir. Özünüz də baxa bilərsiniz. Sualda da həmçinin indi isə gəldik bunun keçmiş zamanına keçmiş zamandan Mən dünən saat 8-də rəqs edərək mövcud idim o mənada. Mən rəqs edirdim dünən saat 8-də. I was dancing yesterday at 8 o'clock. I biz də endə ki mən gözəl idim keçmişdə. Nə deyirik? I was beautiful yesterday. Və yaxud da, ə, mən müəllim idim. I was a teacher. DSD. Burda da o oh, teacher, beautiful, bütün bu isim, sifət hamısını silirik. Burda biz feldən danışırıq. Hər şey eyni cürə qalır. Sadəcə oxvdan sonra gələn olur felimiz, dance felimiz. Bir də ing ilə olur, ing şəkilçisi. Hər yerdə eyni qayda. Daha sonra I was not dancing. Mən dünən, yəni məsələn saat 8-də rəqs eləmirdim. Bunlar da belə, hər şey eyni gedir. Baxa bilərsiniz, bu da sualım. Ümid eləyirəm ki, dərsim sizə aydın oldu. Nə aydın olmadısa, rəhmet olmasa mənə yazın.